Şirin və duzlu sular arasındakı maneə. Aşağıdakı ayələrə nəzər yetirək. O, qarşı-qarşıya gələn iki dənizi bir-birinə qovuşdurdu. Onların arasında maneə vardır, onu keçə bilməzlər. Ər-Rəhmən surəsi 19-20-ci ayələr. Ərəb dilində bərzax kəlməsi keçid, sədd, yaxud ara kəsmə mənalarını verir. Bu sədd fiziki bir ara kəsmə deyil. Ərəb dilində məraca sözü həqiqi mənada onlar qovuşur və bir-birinə qarışır mənasını verir. Erkən dövrün Quran müfəssirləri iki ayrı su kütləsi üçün istifadə olunan bu iki əks mənalı sözün izahını verməkdə çətinlik çəkirdilər. Yəni onlar qovuşur və bir-birinə qarışır. Eyni zamanda isə onlar arasında sədd var kəlməsini anlamırdılar. Müasir dövrümüzdəki elm isə aşkar edib ki, iki müxtəlif suyun qovuşduğu ərazilərdə bu sular arasında bir maneə, bir sədd vardır. Bu sədd dənizləri ayırır və nəticədə hər dənizin öz hərarəti, şoranlığı və sıxlığı olur. Okeanoloqlar isə bu ayəni indi daha yaxşı şəkildə izah edə bilirlər. İki dəniz arasında bir dənizdən digərinə suyun keçə bildiyi görünməz əyri sədd vardır. Ancaq bir su digərinə keçərkən öz səciyyəvi xüsusiyyətini itirir və digər su ilə homogenləşir, birləşir. Bu sədd müəyyən mənada hər iki dəniz suyu üçün keçid birləşmə ərazisi hesab olunur. Quranda qeyd olunan bu hadisə ABŞ-ın Colorado Universitetinin geoloji elmlər üzrə professoru və tanınmış dəniz mütəxəssisi Dr. William Hay tərəfindən də təsdiqlənmişdir. Bu hadisə Quranda başqa ayədə də qeyd olunur. Və iki dənizin arasında maneə qoyan kimdir? Nəml surəsi 61-ci ayə. Bu hadisə Cəbəlüt-Tariq boğazında Aralıq dənizi ilə Atlantik okeanı arasındakı ayrıcı da daxil olmaqla bir neçə ərazidə baş verir. Ancaq Quran şirin və duzlu sular haqqında bəhs edərkən maniyə sözü ilə keçilməz səddin mövcudluğunu bildirir. Birinin suyu dadlı və şirin, digərininki isə duzlu və acı olan iki dənizi qovuşduraraq aralarında maniyə və keçilməz sədd qoyan odur. Furqan surəsi 53-cü ayə. Müasir elm həmçinin aşkar edib ki, şirin və duzlu suların birləşdiyi su mənsəblərindəki vəziyyət iki dənizin qovuşduğu yerlərdən bir az fərqlidir. Aşkar olunub ki, su mənbələrində şirin suyu duzlu sudan fərqləndirən cəhət, iki qatı ayıran sıxlıq fasiləsini göstərən piknoklin zonadır. Bu ayrılma və ya ayırıcı zona həm şirin, həm də duzlu sudan fərqli bir şoranlığa, yəni duzluluq miqdarına malikdir. Və bu hadisəni Misirdə, Nil çayının Aralıq dənizinə axıb töküldüyü yerdə daxil olmaqla bir neçə yerdə görmək olar. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.